Evli olan aktrisa Murad İsmailov və Ülviyə Xəlilbəyli arasında problem yarandığı düşünülüb. Buna səbəb isə Ülviyənin Instagram statusları olub. Belə ki, aktrisa həyat yoldaşını işarələyib. Birazdan şok açıqlamalar olacaq deyə yazıb. O daha sonra toyunda xanımı ilə bərabər anasının da əlini tutan bəyin fotosunu paylaşaraq ancaq yaşayan bilər qeydini əlavə edib. Daha sonra sənətçi paylaşımını silib. Qeyd edək ki, cütlüyün iki oğlu var.